Məlum olduğu kimi, 2 il əvvəl Laçında itkin düşən hərbi qulluqçular Fərid Məmmədov və Firdusi Abdullayevin meyitləri Kəlbəcərdə tapılıb. Onlar yüksək dağlıq və çətin relyefli ərazidə hava şəraitinin qəfil dəyişməsi və çovğun səbəbindən istiqaməti itirərək itkin düşüblər. Modernazın məlumatına görə, nəşi tapılan Firdusi Abdullayevin atası Mais Abdullayev oğlunun cümə axşamı günü Gəncə şəhər Şəhidlər xiyabanında dəfn ediləcəyini bildirib. O, 2 il ərzində oğlunun sağ olduğuna ümidli olduqlarını deyib. Ümumiyyətlə, onun tapılıb bizə təhvil veriləcəyinə inanırdıq. Allah prezidentimizin canını sağ eləsin. Qurumlara lazımi tapşırıqlarını verdi. Nəticədə uşağımızı tapıb bizə verdilər. Mais Abdullayev oğlunun güləşçi olmaq istədiyini bildirib. Mənim oğlum güləşçi idi, medalları da var. Göran boyda da Türkiyədə də güləşib. Daha sonra qaydasız döyüşlə məşğul olmağa başladı. Həmişə də deyirdi, istəyirəm güləşçi olum. Hərbi xidmətə gedəndən sonra isə zabit kimi qalmaq istəyirdi. Xatırladaq ki, məhkəmə tibb və kriminalistik tədqiqatlarla hərbçilərimizin 3 mart 2022-ci ildə Laçın rayonunda yüksək dağlıq və çətin relyefli ərazidə hava şəraitinin qəfil dəyişməsi və çovğun olmasından istiqaməti itirərək itkin düşdükləri müəyyən edilib. Onlar uzun müddət soyuq temperaturda qalmaqla don vurma səbəbindən həlak olublar. Əsgərlərin nəşlərinin tapılması 5 avqust 2024-cü ildə Dövlət Komissiyasında keçirilmiş görüşdə itkin hərbçilərin ailələrinə elan edilib.